Salam aleyküm əziz dəyərli müştərilər, dəyərli izləyicilərim. Sizə Yeni Yasamalın mərkəzində 18 mərtəbəli binanın 12-ci mərtəbəsində qanuni 2 otaqlı, hazır kreditlə, faizsiz kreditlə bir mənzil təqdim edəcəm. Ekrana yaxın əyləşin. Mənzilimiz təmirdən sonra yaşayış olmayıbdır. 30 aylıq faizsiz kreditlə dəyərli izləyicilərim. Bura mənzilin giriş hissəsidir. Gördüyünüz kimi xol hissəsi, dəhliz hissəsi qranitdir. İstipoldur. Mənzilimiz təmirdən sonra yaşayış olmayıb, yəni bu günlərim təmirdən çıxıbdır. 78 kvadratdan ibarət radno 2 otaqlıdır. Dəyərli izləyicilərimiz, bura mənzilin zal hissəsidir. Gördüyünüz kimi kifayət qədər geniş zalı var. Yeni Yasamalın mərkəzi Bravo Market və bizim marketin tam yanındadır. Mənzil təmirdən sonra yaşayış olmayıb. Mənzilin hal-hazırda bir işi qalıb, o da pərdələrdir, yəni pərdələr də alınıbdır. Sadəcə vurulmağa qalıbdır. Belə dəyərli izləyicilərimiz, zalı sizə təqdim elədim. Belə iri planda görsədim. Binada 2 sürətli lift var. Qaz, su, işıq daimidir. Nəqdə alsanız kupçanı ala bilərsiniz. Yəni bina kupçalıdır. Və ilkin ödənişi birazdan açıqlayacağım. Bura isə mətbəxidir və gördüyünüz kimi xanımların ən çox sevdiyi mətbəxidir. Və mətbəxin önündə eyvanı var. Sadəcə bağlı olduğuna görə çıxa bilmirəm. Qazı, suyu, işığı, hər bir şeyi öz qaydasındadır. Eyvanı sizə görsədim. Gördüyünüz kimi. Dəyərli izləyicilərim, ilkin ödəniş 42.000 manatdır. 42.000 manatdır və 30 aya 2833 manat faizsiz kreditdir. Nəqd qiymət 127.000 manat radno 2 otaqlı bir mənzildir. Nəqd alsanız kupçanızı ala bilərsiniz. Bura mənzilin yataq otağıdır. Gördüyünüz kimi kifayət qədər genişdir. Yəni istəsəniz buradan lüstr asa bilərsiniz belə. Yəni çox gözəl təmir olunmuş bir mənzildir. Binamıza vurulan kimi qaz, su, işıq daimidir. Yeni Yasamalın tam mərkəzi Bravo Market və bizim marketin tam yanında, Bazar Storun arxasında yerləşir. Burada isə mənzilin sanitar qovşağı yerləşir. Gördüyünüz kimi bəzi xırda işlər var, onları da ev sahibi tamamlayıb verəcəkdir. Dəyərli izləyicilərim, vuruladığım kimi 42.000 ödəniş, 1833 manat, üzr istəyirəm, 2833 manat 30 ay ərzində ödəmə ilə mənzilə sahib ola bilərsiniz. Nəqd qiymət 127.000 manatdır. Tək şəxsiyyət vəsiqəsi ilə. Belə dəyərli izləyicilərim, kanalımıza abunə olub bizi izləməyi unutmayın və sizin də satışda olan mənzilinizi bizə müraciət edib satışını reallaşdıra bilərik. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.